Quran buyurur ki, qəbirdə deyəcəklər, Rəbbirciuni, ilahi qaytar bizi dünyaya. Hamının bir xahişi olacaq, qaytar bizi, başa düşdü, qaytar bizi. Ləalli ə'malu salihan fīmā tərəkt. Qaytar bəlkə salih əməllər elədik. Bəlkə tərk elədiyimiz işləri gördük. Çünki əyani şəkildə görür, zərbəni hiss eləyir. Cavab nədir? Cavab təəssüf ki, mənfidir. Elə cavabdır ki, ağrıdan da daha ağrılıdır. Yaraların ağrısından daha ağırdır. Cavab budur, kəllə, kəllə, yəni heç vaxt. Heç vaxtı eşidəndə insan istəyəcək bütün dünyanın daşını başına salsın ki, bu haldan qurtarsın. Kəllə, innəhə kəlimətun huvə qailuhə və min vəraihim bərzəx ilə yevmi yub'asun.